Orucu üç növə bölüblər. Bir, somul am, somul xas və somul xas, xassul xas. Bir, ümumi oruç tutmaq, bir xüsusi oruç tutmaq, bir də xüsusilərin xüsusisinin oruç tutması. Birinci mərhələdə ümumi oruç tutan insanlar aiddir, çox asan ilkin mərhəliyə daxildilər. Yalnız yemək və içməkdən. O orucu pozan 9 səbəbdən özünü saxlayır. Yəni o başlanlıqda, məsələn, çox su içərlər, çox yeyərlər ki, gün ərzini eynəməsinlər, susamasınlar və acmasınlar. Və səbirsizliyi ilə iftarın gəlişini yalnız yemək və içmək üçün gözləyirlər. Biz əlbət demirik, ya, bu cür oruc düzdür, yox, ola bilər indi, bir neçə gün, iki gündür şeytan vəsvəsə eləyir, tuta tutmaya, biz bunu deyəndən sonra diyeta ilə beləncəyə Allah xəbirləmir, onda tutmayaq, istəyə babalın, vizrin vəbalın bizim boynumuza qoya, bu cür olmasın. İstəyirəm mən o həqiqəti sizlərə söyləyəm. Baxın, hətta bəzən görürsən iftar açanda, o qədər yeyir, o qədər mayı qəbul eləyir ki, ta ayağa da dura bilmir, hələ uzanıb, çəpəki, yanaki ilə uzandığı yerdə də görsən, yeyir, içir. Bu birinci qrupa daxildir. Yəni, onlar yemək və içməkdən yalnız və yalnız onlara yemək və içmək, yəni ac qalmaq və susuz qalmaq qalar. Mənəvi mərhələdir bu. Bu, ən ilkin və görünən tərəfidir. Amma İkinci somul xas odur ki, onlar bədən üzvlərini qoruyur. Birinci mərhələ yalnız yemək və içməkdən qoruyur. Amma dilini qoruya bilmir, gözünü qoruya bilmir, qulağını qoruya bilmir. Birinci mərhələdə bunlar olmur. Axı, oruc olmaqla Qur'an-ı Kerimdə Əl-Bəqərə surəsində Allah buyurur ki, Ya eyyuhəlləzina amənu, istəinu bis sabr və salat, innallaha məəs-sabirin. Ey iman gətirənlər, oruc və namazın vasitəsilə Allahdan kömək diliyin və Allah səbr edənləri sevir. Yəni, oruc insana səbri öyrətməlidir, namaz insana səbri öyrətməlidir. Namaz qılmaq, oruc tutmaq səbrə bir vəsilə olmalıdır. Amma bəzən görürsən, elələri olur aramızda, oruc tutanda evdə hamı, məsələn də xanım deyir, abala, məsələn oğul, qız səsü çıxartma, atom bugün oruc tutub. Bu cür, axı, Ramazan-ül-Mübarəkdə namaz və oruc səbrə vəsilə olmalıdır. Amma biri ilə, məsələn, danışırsan, deyir, orucan, təb, biraz danışsam, kəm hövsəliyəm, ağır söz deyərəm, iftardan sonra, məsələn, danışarıq. O söz oruc halda da olmaz, əgər o ki, iftarı gözləyirsənsə, iftardan da sonra olmaz. Yəni, bu məsələdə diqqətli olmalıyıq ki, əslində, oruc olmağımız bizə səbrə vəsil olmalıdır. Amma əfsuslar olsun, bəzilərimiz üçün səbirsizliyə vəsilə olur. Yəni, uşaq, məsələn, uşağın xüsusiyyətidir çox sual vermək. Sən, məsələn, 40 yaşıva, 50 yaşıva çatıbsan, hələ də səhv eləyirsən, hələ də xəta və nöqsandasan. 40 il sən bu səhv və xətaya yol verirsənsə, 6 yaşında, 7 yaşında uşağın təbii ki, xəta və nöqsan olar. Amma siqaret çəkənsən, siqaretin dəmi gəlib deyə, ya biraz acmısan, həmişə məsələn saat 1-də yeyirdin, indi saat 4-dür, 5-dir. Bunlarla biz ailədə və övladda, çevrədə tünd xasiyyət olmaqla biz orucumuzun tutduğumuz əməlimizin savabını əlimizdən verməyək. Odur ki, ikinci mərhələ bunlardan özünü qoruya bilir. Xüsusi oruc tutanlar gözlərinə sahib ola bilir, dillərinə sahib ola bilir, qəlbə sahib ola bilir. Bu, somul xassıdır. Amma üçüncü mərhələ somu xassil xass. Yəni, xüsusi oruc tutanların daha xüsusi orucu. Üçüncü mərhələdə onlar Allaha yaxın olanlar, övliya, övsiyaullahların məqamıdır ki, üçüncü mərhələdə artıq
insanın bədən üzvləri ilə, zahiri üzvləri ilə yanaşı onların daxili, hətta ruhu belə yalnız Allaha yönəlir. Yəni onlar nəinki dilləri ilə kiminsə qəlbini qırmır, hətta fikirlərində belə kiminsə haqqında suizən eləmir. Yəni dilinə gətirmir bir yana, hətta fikirlərindən belə günah keçmir. Hətta kiminsə haqqında fikirdə belə bədgüman olunur. O fikir ki, Allahla bəşərin özünə aiddir. Yanındakı eşitmir, yanındakı görmür. Amma Allahla özü bu övliya və övsiyaullahın məqamıdır.